Mən hər birinizi salamlayıram və bugün mən sizə çox maraqlı bir mövzu haqqında danışmaq istəyirəm. Mənə son zamanlar verilən suallar içərisində bu sual da üstünlük təşkil edir. Bu ondan ibarətdir ki, kişilərdə ağrılı boşalmanın, yəni cinsi aktın ağrılı olmasının səbəbi nədir və buna səbəb yaradan amillər hansılardır? Nəzərə alım ki, silik cinsi sistemində olan hər hansı bir patoloji proses bu təbii ki, ağrı sindromu ilə müşahidə olunur. İstər cinsi əlaqə vaxtı, istər cinsi əlaqədən əvvəl və ya sonra bu ağrı simptomları ola bilər. Çox vaxt ağrının əmələ gəlməsində əvvəllər keçirilən hər hansı bir infeksiyon xəstəliyi və yaxud tam müalicə olunmayan silik cinsi sisteminin infeksiyaları, bundan başqa prostat vəzinin xəstəlikləri, eləcə də silik kisəsinin və digər orqanların hər hansı bir patologiyası da silik cinsi sistemində, yəni cinsi əlaqə zamanı ağrı simptomu yarada bilər. Qadınlarda da ağrı olur. Bu çox vaxt ilk növbədə vaginizm deyilən bir xəstəlik var. Onunla əlaqədar olur. Yəni ki, onlar cinsi əlaqəyə girməkdən qorxurlar, həyəcan keçirirlər və yaxud da ki, hər hansı bir stres gərginlik nəticəsində onlarda vaginada əzələlərin daralması nəticəsində kəskin ağrı müşahidə edilir. Bundan başqa eyni zamanda qadınlarda menopauza dövründə, yəni ki, qadın hormonlarının, estrogenlərin konsentrasiyasının aşağı düşməsi ilə əlaqədar da onlar cinsi əlaqə vaxtı ağrı hiss edirlər və çox zaman cinsi əlaqədən qaçırlar, cinsi əlaqəyə girmək istəmirlər. Kişilərdə isə bayaq dediyim kimi prostat nahiyəsində olan müəyyən çətinliklər, yəni problemlər, prostatın böyüməsi və bunun nəticəsində yaranan müəyyən xəstəliklər, eyni zamanda cinsi sistemində olan hər hansı bir travma, bu da ağrı verə bilər. Bundan başqa prostat vəzinin kroniki formalarında bəzən cinsi infeksiyaların fəsadı kimi xəyal artımlarında olan iltihab proses də ağrının əmələ gəlməsinə səbəb ola bilər. İstənilən halda istər cinsi əlaqədən əvvəl, istər cinsi əlaqə vaxtı və yaxud cinsi əlaqədən sonra olan ağrıların mənşəyi müxtəlif ola bilər və bunu mütləq şəkildə təcrübəli mütəxəssis araşdırıb tapmalıdır ki, düzgün müalicə edə bilsin. Bəzi hallarda isə sinir psixoloji problemləri olan insanlarda bu ağrı əmələ gəlir. Yəni ki, onun əxlaqi cəhətdən belə deyək də bu insanların seksual tərbiyəsinin hansı bir formasında əmələ gələn problem, eyni zamanda onun bu proseslərə, yəni cinsi münasibətə olan baxışlarının fərqli olması nəticəsində sinir sistemində yaranan gərginlik də ağrılı cinsi münasibətlə, cinsi əlaqələr ilə nəticələnə bilər. İstənilən halda hər hansı bir ağrı baş verdikdə, yəni ki, cinsi orqanda əgər cinsi əlaqə zamanı ağrı varsa, deməli burada nəsə bir problem var. Bunun qarşısını almaq və bunu araşdırmaq lazımdır. Digər bir ağrı kişilərdə Peyroni deyilən xəstəlik zamanı baş verə bilər. Bu ondan ibarətdir ki, cinsi orqanın əyilməsi, penisin əyilməsi Peyroni xəstəliyi adlanır. Məhz bu dövrdə də kişilər cinsi əlaqəyə girməkdə çətinlik çəkirlər və əlaqədə olduqda onlarda ağrı kimi güclü bir narahatçılıq yaranır və onlar cinsi əlaqəyə girməkdən çəkinirlər və yaxud da ki, bunu çox çətinliklə icra edirlər. Bayaq dediyim ağrı simptomu ilə bağlı müəyyən problemlər və eyni zamanda Peyroni xəstəliyi xüsusi diaqnostik əhəmiyyət daşıyır və bunların hər birinin özünün müalicə xüsusiyyətləri vardır. İstənilən halda, əgər bu problemlər varsa, ağrı varsa, onun qarşısını almaq, onu müalicə etmək lazımdır. Mən sonda sizə yenə təşəkkür edirəm ki, bizim kanalı izləyirsiniz və bizim videoları bəyənməyi və kanala abunə olmağı sizdən xahiş edirəm. Sağ olun, salamat qalın.